Ukraynanın qəsdən, yoxsa səhvən zərbə vurduğu bilinmir. Lakin bunu onların etdikləri açıq aydındır. Rusiya Prezidenti Vladimir Putin bu açıqlama ilə çıxış edib. Stat. Aydındır ki, il 76 Kiyevin nəzarətində olan ərazilərdən buraxılan raketlərlə vurulub. Ukrayna Baş Kəşfiyyat İdarəsi il 76-nın göyərtəsində Ukraynalı hərbi əsirlərin olduğunu bildirdi. Statın sonu. Putin əlavə edib ki, Belqrad vilayətində raketlə vurulan il 76 hərbi nəqliyyat təyyarəsi ilə bağlı insident haqqında məlumatlar ictimaiyyətə açıqlanacaq. Məqsəd Ukrayna xalqının həqiqətlərdən xəbər tutmasıdır.